Fədail Açının cəzası azaldıldı. Xüsusi təyinatlı vaqonlar məhbusların qaçmasına köməklik etməkdə təqsirləndirilən müğənni Fədail Açın və daha 12 nəfərin barəsində çıxarılan hökmdən verilən apellyasiya şikayəti üzrə məhkəmə prosesi davam edib. Reaksiya TV xəbər verir ki, APA-nın məlumatına görə, Bakı Apellyasiya Məhkəməsində hakim Elmar Rəhimovun sədrliyi ilə keçirilən prosesdə qərar elan olunub. Qərara əsasən Fədail Açının cəzası 2 ilə endirilib. Bundan başqa, konvoy taborunun komandiri Bəhruz Abdullayevin cəzası 3 ilə, Fuad Hacıyevin cəzası 4 ilə, Günay Atakişiyevanın cəzası 5 ilə endirilib. Qeyd edək ki, 2017-ci il oktyabrın 23-də Bakıda məhkumlar qoca ləqəbli Etibar Məmmədov və Əli Ağaminin qaçması faktı ilə bağlı Baş Prokurorluğun ağır cinayətlərə dair işlər üzrə İstintaq İdarəsində başlanan cinayət işi üzrə Fədail Məmmədova təqsirləndirilən şəxs qismində cəlb olunub. Keçilən əməliyyatla Etibar Məmmədov məhv edilib. Əli Ağami isə saxlanılıb. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə müğənni Fədail Açın 5 il, Penitensiyar Xidmətinin tabor komandiri Bəhruz Abdullayev 9 il, Qaravul rəisi Ceyhun Səmədov 9 il, Muavinləri Tural Polatxanov 8 il 6 ay, Fuad Hacıyev 8 il 6 ay, taksi sürücüsü Məhəmməd Hacıyev 7 il, Günay Atakişiyev 6 il, Aqil Nəcəfov 9 il, İsrafil Soltanov 7 il, Şahmar Bəyəlizadə 7 il, Tərlan Zeynalov 7 il, Anar Əskərov 7 il və Əli Ağami 20 il müddətinə azadlıqdan məhrum edilib. Onu da qeyd edək ki, Fədailin 2 illik həbs müddəti oktyabrın 23-də bitir.